Salam, hoş gördük hər birinizi yeniden mənim kanalımda. Mən sizin coğrafya müəllimiz Turan müəllim. Bugün sizlere əvvəlki illərdə istifadə olunmuş müəllimlərin işə qəbul imtahanının suallarını izah verəcəm. Bu sualların sayı təxminən, belə deyək də, MİQ sualların sayı ilə eynidir. 40 sualdır. Siz həm də bunu işləyərək eyni zamanda bir MİQ, yəni müəllimlərin işə qəbulu sınağını işləmiş olursunuz. Bu sınavdan daha üstündür. Niyə üstündür? Ona görə ki, bu suallar nə vaxtsa, yəni əvvəlki illərdə MİQ imtahanlarında istifadə olunub. Bu deməkdir ki, həmin səviyyədə, həmin tipdə sualların bizim qarşımıza çıxması böyük ehtimalla realdır. Elə isə biz video, belə deyək, çəkişimizə sualların paylaşılmasında davam edirik. Mən hal-hazırda həmin sualları sizlərlə paylaşıram. Qeyd edeyim ki, bu suallar hansısa bir müəllimlərin yaxud mənim yığdığım suallar deyil. Məhz müəllimlərin işə qəbulu imtahanı üzrə istifadə olunan suallardır. Onlar indiyə qədər istifadə olunublar. Düşünməyin ki, bu sualları biz özümüz yazmışıq. Yəni, bu hal-hazırda indi oxuyacağım birinci və bundan başlayaraq 40-cı suala qədər gedəcəyik. Biz orada görəcəyik ki, bu suallar 2022, 21, 20-ci illərdə istifadə olunmuş suallardır. Birinci sualımız belədir. Əziz müdavimlər, nə deyir? Litosfer tavalarının bir-biri ilə qovuşduğu, yəni konvergent sərhədlərinə uyğun gəlir. Baxın, diqqətli olmaq lazımdır. Bu konvergent toqquşma sahələrini soruşur. Toqquşma sahələrində rift dərəsi olmaz, ona görə A bəndi gedir. Okean novu olar, orta okean sıra dağı olmaz, ona görə B bəndi gedir. C bəndi, adalar qövsü olar, cavan qırışıq dağlar olar, okean novları olar. Doğru cavabımız nədir? C variantıdır. Bəs D variantından nə pozurdur? Orta okean silsiləsi bu divergentdədir. Sonra rift dərəsi də divergentdədir. Ona görə də D də gedir, Y də gedir. Bizim doğru cavabımız qalır nə? C bəndi. İkinci sual. Düzgün olmayan bəndi müəyyən edin. Bentonit gili yatağının mövcud olduğu inzibati rayon iki xarici ölkə ilə həmsərhəddir və bu faydalı qazıntının metal tökümündə istifadə olunur. Bu doğrudur. Söhbət Qazaxdan gedir. Qazax rayonu həm Gürcüstan, həm də Ermənistanla sərhədlidir. B bəndi. Qoşa Qızıl yatağı Kiçik Qafqazın cənub yamacındadır. Bəli, doğru olmayan cavab budur. Qoşa Qızıl yatağı Gədəbəy rayonundadır və Gədəbəy Kiçik Qafqazın şimal şərq yamacındadır. Nəinki cənub yamacındadır. Olmaz. Doğru cavabımız B-dir. C bəndi. Deməli, Daşkəsən, Şərur, Quba inzibati rayonlarında mərmər var. Doğrudur. Daşkəsən dağ, Şərurda qara, Qubada isə səhrayı. Qaradağ mis yatağının mövcud olduğu inzibati rayonunda yayı quraq keçən soyuq iqlim yarımtipi mövcud deyil. Doğrudur, orada qışı quraq keçənin. Söhbət nədən gedir? Gədəbəy rayonundan gedir. Bədo, yəni İsmaillı rayonu, mineral bulağının yerləşdiyi inzibati rayonunda yanaşı faydalı qazı ehtiyatları mövcuddur. Düzdü, Qobustan və İsmaildə yanaşı istilərimiz var. Üçüncü sualımıza keçirik. Nə deyir üçüncü sualda? Respublikamızın müvafiq olaraq kaynazoy, mezozoy və paleozoy yaşlı sıfırlarının yayıldığı fiziki coğrafi rayonları müəyyən edin. Yəni birinci rayonda kaynazoy olmalıdır, ikinci rayonda mezozoy, üçüncü rayonda paleozoy. Samur dəvəsində kaynazoy düzdür, Qobustan, Abşeronda olmaz, kaynazoydur, pozdur. Gəncə kaynazoy ola bilər, Ceyrançı olasında orada yenə kaynazoydur, olmaz. Qazaq Qarabağ doğrudur, Lənkəran olmaz. Kür arazı doğrudur. Zaqatala lazımda mezozoy olar. Günlük qapıcıqda və Naxçıvanda da nə olar? Paleozoy yaşlı suxurlar sədrəş qalxmasında və dərəliyyət silsiləsində olacaq. Hə, ümumiyyətlə bu suxurların yayılması Azərbaycan əsasən düzənliklərdə kaynazoy, ortadağlıq hissələrdə, ortadağlıq yüksək dağlıq ərazilərdə isə mezozoydur. Amma paleozoy yaşlı suxurlar bəzi ərazilərdə yayılıb. Əsrikçay, Tovuzçay, Zəyəmçay yuxarı axarında, sədrəş qalxmasında və bir də nə olacaq orada? Sədrəş qalxması və dərələyət silsiləsində. Dördüncü suala gəlirik. 42 dərəcə şimal enliyi, 91 dərəcə qərb uzunluğunda olan A məntəqəsi ilə 42 dərəcə cənub enliyi, 53 dərəcə şərq uzunluğunda olan B məntəqəsi arasındakı yerli və qurşaq vaxt fərqini hesablayın. Biz təbii ki, enliklərdə yəni saat söhbəti olanda biz enlikləri o qədər də nəzərə alırıq. Bizə əsas lazım olan nə olur burada? Uzunluqlar. Ona görə də həmişə birinci sıfırı çəkirik. Deməli, birinci məntəqəmiz 91 dərəcə qərb uzunluğundadır. 91. İkinci məntəqəmiz isə 53 dərəcə şərq uzunluğundadır. Yəni, sıfırdan şərqdədir, sağdadır. Baxırıq, nə olacaq burada? Bizim ən böyük burada, belə deyək, diqqət yetirməli olduğumuz məqam nədir?
Birinci bunların arasında yerli vaxt fərqini tapmaq. Yerli vaxt fərqi dərəcəyə əsasən tapılır. 91 burada var, 53 burada var. Cəmsi edir neçə? 144. 144-ü bölürük 15-ə. Bu 8-9 saat edir. 9 saat 9 saatin üstünde gəlsək orada biz belə deyək də 9 saat 130, 144 çıxsın 135. Burada bizim qalığımız 9 dəqiqə. Onu da vururuz 4-ə. O da edir 36 dəqiqə. Deməli 9 saat 36 dəqiqə bizim nəyimizdir? Yerli vaxt fərqimizdir. 9 saat 36 dəqiqə verilən cavab isə yalnız C bəndidir. Gəlin ikinci tərəfinə baxaq. Burada nə istəyirdi bizdən? Burada istəyirdi ki, həm də quşa vaxtını tapaq. 53 dərəcə şərq uzunluğu 4-cü saat quşağında olacaq. Bu 4 saat buradadır. 91 dərəcə qərb uzunluğu isə deməli 18-ci saat quşağında olacaq. Deməli 18, 4. Buradan bura 6, buradan da bura 4. Cəmi 10 saat eləyir. Doğru cavab C bəndidir. Növbəti 5-ci suala gəlirik artıq biz. 5-ci sual Orta Okean dağ silsilələri və okean novları üçün ümumi olan əlamətləri müəyyən edin. Deməli bu Orta Okean dağ silsilələri toqquşma deyil, divergentdədir. Divergentdədir. Amma okean novları toqquşma, yəni konvergentdədir. Geosinklinal quşağıdır. Hər ikisində seismik proseslər aktivdir. Ona görə bir doğrudur. Materik və okean tipli litosfer tavalarının sərhədində yerləşirlər. Əsasən Orta Okean dağ silsilələri okean tipli yer tavalarının sərhədində yerləşirlər. Bu qalsın. Bazalt qatı doğrudan da hər ikisində mövcud olacaq. Ümumiyyətlə bazalt qatı, çökmə qatı bütün yer qabığında var. Granit yalnız materikdə var. Okean tipli yer qabığının daha qalın hissəsidir. Bu okean silsiləsinə aiddir. Dağ silsiləsinə aiddir. Amma nova yox. Ona görə bunu götürmüyor orta cəhət kimi. Litosfer tavalarının üfüqi hərəkət nəticəsində formalaşır. Doğrudur. Yəni demir ayrılır ya toqquşur. Amma deyir ki, hərəkət edir. İlkin geoloji mərhələdə formalaşıb. Bizə doğru cavab kimi 1, 3, 5 lazımdır. 1, 3, 5 də hardadır? B bəndindədir. Bunda çıx qoyuruq. 6-cı suala baxırıq. Atlantik okeanı hövzəsinə aid olan körfəzlər şimaldan cənuba doğru müvafiq arzı. Fin botnik olmaz. Çünki botnik aşağıda, yuxarıda, fin aşağıda. Fin sidra olar. Amma riga olmaz. Çünki riga yuxarıda qalır. Sidradan men riga olar. Biskay olar. Gvineya olar. Bu qalsın hələ ki. La Plata Gvineya olmaz. Şimaldan cənuba desə olmaz. Botnik, Biskay, Meksika, Gvineya. Bu olar. Çünki burada Main körfəzi Riga təxminən 60 dərəcə şimal enliyindən biraz aşağıdadır. Main körfəzi orada deyil. Ona görə C bəndi olmaz. Cavab nə olur burada? Y bəndi. Gəlirik 7-ci suala. Eyni təbii vilayətdə yerləşən, lakin bir-biri ilə həmsərhəd olmayan fiziki coğrafi rayonlar. Məntiqi tutalım burada çalışalım. Birinci. Ümumiyyətlə çalışın. Mən onsuz da sonda öz tövsiyələrimi verəcəm. Və bu, belə deyək də, bu aylar ərzində, daha doğrusu bu həftə ərzində çalışacağım ki, MİQ suallarını daha çox sizlərlə paylaşım. MİQ, belə deyək də, MİQ imtihanı üçün hazırlaşaq. Tövsiyələrimi təbii ki, orada sizlərlə bölüşəcəm, sizə tövsiyələrimi verəcəm. Çalışın ümumiyyətlə tələsməyin, çünki vaxtımız çox olur. 2 saat təxminən 2 saatdan çox olacaq bizim vaxtımız, ixtisasa ayıra biləcəyimiz vaxt. Hansı ki o vaxtda biz sualların üstündən bir də gedə bilərik. Elə yaxşı olar ki o sualları elə vaxtında belə deyək də tələsmədən səbirlə işləyək ki bir daha təkrar baxmağa ehtiyacı qalmasın. Vulkanik yayla məsələn biz nə etməliyik burada bu tipli suallarda görürsünüzmü? 9 dənə fiziki coğrafi rayon verib 9 fiziki coğrafi rayonunu biz belə tapa bilmərik. Hansı-hansından eyni vilayətdədir amma qonşu deyil. Ona görə də nə etməliyik? Variant-variant getməliyik. Variantda verirlər 1-dən 5. Eyni rayon, eyni vilayətdə olmalıdır, amma qonşu olmamalıdır. Vulkanik yaylanın Qarabağ. Bunlar qonşudur, ona görə A bəndi gedir. Sonra 1-dən 4-ü verir. Kür arazından vulkanik yaylanın eyni vilayətdə deyil, ona görə bu da gedir. C bəndinə baxırıq. 1-dən 7-ni verib, vulkanik yaylanın Gəncə doğrudan da kiçik Qafqazda da, amma sərhəd deyirlər. Görə indi davam gələcək mi? 2-yə baxırıq. Qobustan, Abşeron və 9. Zaqatala Allah hazır. Düzdür, onların arasında dağlıq Şirvan var. Ona görə bunlar sərhəd deyil. İkisi də Böyük Qafqazdadır. Sonra 3-ə baxırıq. Qanı Xəyirçayla Kür arazı verir. Bu da doğrudur. Niyə? Çünki Qanı Xəyirçayla Kür arazının arasında orada Küdrü Şirvan var. Doğru cavabımız nə olur burada? C bəndi olur. Keçirik 8-ci suala. Nə deyir? 8-ci sualda.
Sxemdə 22 iyunda müxtəlif məntəqələrdə günəş şüasının günorta vaxtı düşmə bucağı verilib deyir. Nə etməliyik biz burada? Bunu əsasən düzgün olan ifadəni müəyyən edin. Baxırıq, 22 iyundursa, deməli yay gün dönümüdür. Günəş harada zenitdədir? 23,5 dərəcə şimal enliyində. Diqqətli olaq. Deməli, hər hansı bir məntəqə 90-dan düşürsə, yəni 4-cü məntəqədə söhbət edir, deməli, günəş buradadır. Baxın, başqa bir məntəqə 70 dərəcə ilə düşür. Deməli, bu məntəqədə ən pis halda şimal yarımkürəsində ya 3,5 dərəcə şimal enliyidir, ya da ki 43,5 dərəcə şimal enliyidir. Bu birinci məntəqə cənubda da ola bilər, amma beşinci məntəqə mütləqdir ki, cənub yarımkürəsindədir. Nədən bilirik? Bunu düşmə bucağına əsasən. Görürsünüz mü? 5-ci məntəqəyə günəş olar 10 dərəcə bucağına düşür. 22 iyunda şimal yarımkürəsində ən minimum düşdüyü yer şimal qütbüdür. O da 23,5 dərəcə bucaq altında düşür. İndi baxırıq. 1-ci məntəqədə qütb gecə gündüzü müşahidə edilir. Tropikdə müşahidə edilə bilməz. A bəndi getdi. 4-cü məntəqədə günəş ildə 2 dəfə zenitdə olur. Tropiklərdə ildə 1 dəfə zenitdə olur. O da getdi. Çünki bu şimal tropikidir. 5-ci məntəqədə qütb ulduzu görünmür. Bəli, cənub yarımkürəsində ola bir hər hansı məntəqədə qütb ulduzu görünmür. Doğru cavab nədir? C bəndidir. 9-cu sola baxırıq. Bir bölgesinin 60 min miqyaslı xəritəsi 25 santimetr kvadrat sahədən bağın sahəsi 25% alarsa onun sahəsi neçə kvadrat kilometr olar? Neyin eləməliyik burada? Biz burada 60 mini çevirməliyik 0,6 kilometre. Bu bizim nəyimizdir? Miqyasımızdır. Xəritədəki sahədə bərabərdir 25-ə. 25 santimetre. Bəs həqiqi sahə necə tapılır? Həqiqi sahə bərabərdir. Xəritədəki sahə vurulsun miqyasın kvadratı. Yəni miqyasın kvadratı burada neçə edəcək? 0 tam %36 vuracaq nəyə? 25-ə. Elə 36-nı vuraq belə deyək də 25-ə 720 bu da 180. 729 burada baxaq bir dənə bizim MİQ imtahanında bizim kalkulyatorumuz olacaq onsuz da ona görə də neynəməliyik? Kalkulyatordan istifadə eləməyə çəkinməməliyik. Sıfırdan %36 vurulsun. 25. 9 eləyir. 9 bizim həqiqi sahəmizdir. Amma onun 25%, yəni 4-də 1-i azalırsa, 9-un da 25%-i 2 tam %25-dir. 9 çıxılsın 2 tam %25. Buradan qalar 75. Buradan da qalar 6. Cavab nədir? D bəndidir. Sonra baxırıq 10-cu suala. 1995-ci ildə ölkədə əhalinin sıxlığı hər kvadrat kilometrdə 62 nəfərdir. Sual niyə yuxarı sürüşür ki? Deməli, 2020-ci ildə isə 98 nəfər olmuşdur. Sahəsi 125 min kvadrat kilometr olan ölkədə bu illər ərzində əhalinin orta illik artımını hesablayın. Baxırıq. 95-dən 2020-yə gəlmişik. Neçə il keçib? Deməli, 25 il keçib. Həmin 25 ildə 62 nəfərdən artıb əhali olub neçə nəfər? 98 nəfər hər sıxlığa. Yəni, o da neçə ilir? 36 ilir. Təxminən, düzdür mü? Təxminən yox, elə dəqiqliyilə. İndi baxırıq. Orta ilə hər artımı gəlin hesablayaq. 36 bölünsün 25-ə. Bir tam %44. Bir tam %44 nəfər artıb hər kvadrat kilometre. Amma bizim bir kvadrat kilometrimiz yoxdur. Bizim nə qədərimiz var? 125 min kvadrat kilometrimiz var. Ona görə bir tam %44-ü vuracaq nəyə? 125 minə. O da edir neçə? Gəlin baxağın bir tam %44 vurulsun 125 min 180 min nəfər. Cavab nədir? Y bəndidir. 11-ci suala baxırıq. 11-ci suala baxırıq. Eyni okean hövzəsinə aid olan lakin müxtəlif materiklərin sahillərində yerləşən adalar. Yəni, eyni okeanda olsunlar, amma fərqli-fərqli materiklərdə olsunlar, materiklərə yaxın yerləşsin. İslandiya, Yamayka, Böyük Britaniya. Bu olmaz, çünki məsələn, Yamayka ilə Grenlandiya isə Şimali Amerika yaxın. Ona görə A bəndi olmaz. B, Korsika, Fransa sahillərində də Avrasiya. Kanar adalar, Afrikanın sahillərində, Newfoundland, Şimali Amerika. Falkland. Bak, doğru cevap budur. Bu səhv eləmirəmsə 2021-ci ilin qəbul sualdır. Bir bu 2021-in qəbul sualdır. Bir də bayaqları bak bu rastlaşdığımız sualda 2021-ci ilin qəbul sualdır. Yadıma gəlir ki bu suallar orada düşmüşdü. Təbii ki sizin müəlliminiz o sualların hamısını doğru cavablamışdı o vaxtları. Çünki 40-a 40 yazmışdım. 12-ci suala baxırıq. Sxemdə A-dan C istiqamətində axan çayın meyilliliyi
1 tam %25 metr bölünün kilometredir. Çay mellin verir. A'dan C'ye axır çay. Miqyası bu olan çayda, miqyas nədir deməli? Miqyas da 5 dənə sıfır silsək qalır 200. 13 tam onda 1'dir. 13 tam onda 1'i vuracaq nəyə? 200'ə. O da eləcə neçə? 131, 262, 2620. Demek çayımızın uzunluğu ne kadar? 2620 kilometrdir. Aha. 2620 kilometrdirsə kəsmə yüksəkliyidir tapın. A ve B nöqtələr arasındaki atmosfer təzyiqi fərqi tapın. Bəs gəlin biz baxaq. Neyi tapmalıyıq burada yuxarıda? Çayın meyilliliyi necə tapılır? Çayın düşməsini bölürdüyü nəyə? Uzunluğuna, yəni 2620'ye beraber edildi nə? 1 tam %25 kilometr, yox, metr bölgesi, neyse. İndi biz burada neyin eləməliyik? 1 tam %25'i, 1 tam yüzde 1 tam %25'i vurmalıyıq neyə? 1 tam %25'i vurmalıyıq 2620'ye, 2620'ye. O deyilir 3725 metr bizim çayımızın neyidir? Böyle deyək də düşməsidir. 3275 metr. Yani bunu buna vuranda, bunu buna vuranda eləyəcək 3725 metr. Yani A ile C arasında olan hündürlük fərqi 3200, 3700 yox, 3275 metr eləyir. İndi baxırıq. Kəsmə yüksəkliyə baxırıq. Kəsmə yüksəkliyi neçə ola bilər? Gəlin baxaq. 1 aralıq var, 2 aralıq var, 3 aralıq var, 4 aralıq var. Demək 4 aralıq varsa, 4 aralıq varsa və burada 2250 varsa, kəsmə yüksəklik 2250 ona bölünməlidir və ondan ən yaxşı halda 4 dənə ola bilər. Biz də baxırıq 3275-in içərisində təxminən 4 dənə 800 var. Ən yaxşı halda 800 ola bilər. 800-dən aşağı olmalıdır. Amma təbii ki 2258-ə bölünmür, 800-ə bölünmür, 1500-ə bölünmür. 1125-ə bölünür amma 800 olmaz. Deməli bunlar avtomatik gedir. Burada 500 ola bilməz. Elə olan da 6-dan olur. Cavab elə bir dənə variant qalır. O da nədir? Y bəndi 750 metr. 750 metr doğrudan da alınır. 750 metr. Gəlirik 13-cü suala baxırıq. Yəqin ki mənim kanalımın aktiv izləyicilərindən birisinizsə mən bu məsələlərlə bağlı çox qəşəng belə bir nədir? Düstur vermişəm. Udemy var, Udemy və yaxud Udemy deyirlər. Sonra bu nədir bəs? Ümumi var, Ümumi. Bu 122-dirsə, biraz gərək bunu böyük çəkərdik ki. Bu, mən bunu silim, böyük çəkim bunu. Bu arada yay fəsildə artıq gəlib. Havalar istidir, çalışın, özünüzü çox yormayın. Fasiləli şəkildə oxuyun. 2 bezməyəsiniz, yorulmayasınız. Həm abituriyentlərə aiddir, həm də müəllim olmaq üçün hazırlaşanlara aiddir. Deməli, buna da ÜDM, ÜMM qiymətlərini yazaq. 122. Bu nədir bəs? 135. Ölkə şirkətlərini, bax bu ölkə şirkətləri olsun. Daha da doğrusu buna dedi xarici şirkətlər, bu yerli şirkətlər. Bu nə olur? Xaricdəki yerli şirkətlər. Nə deyək? Ölkə şirkətlərinin xaricdə yaratdığı hara gəlməlidir? Bura. Dəyər ümuminin 25%-dir. Yəni 135-in 20, 135-in 25%-dir. 135-in 25%-i yəni 1/4 neçədir? 130. 30 təxminən. Bunu bölsək 4-ə 33, 33, oradan gəlin ən yaxşısı böləyində 135-i böləyində 4-ə 135 bölünsün 4 bərabərdir 33 tam %75. Bu olacaq 33 tam %75. Elədirsə yerli şirkətlər nə qədər olar? 135-dən çıxacaq nəyi? 135 çıxılsın 33 tam %75. O da edir 101 tam, bura yani 101 tam %25 edir. Bakın bu 122'di, bu da 101'di. 101 tam %25'di. Bundan bunun cevabı bunu verirse, bundan çıkarak bunu biz tapabiliriz. Yani 122'den çıkırıq, 122'den çıkırıq neyi? 101 tam %25'i. Orada cevabımız kalır ne?
20 tam %75. Bizde de ne istiyor? Harici şirketlerin üzerindeki payını. 20 tam %75 C variantı. Doğru cevap. 14. sualımıza bakarız. Respublikamızın illik radiasiyasının miqdarının yüksek olmasına bakmayarak agroiklim ehtiyatları məhdud olan fiziki coğrafi rayonlar. Deməli, dağlıq ərazilər götürməli. Çünkü dağlıq ərazilərdə bulutluluğun az olması ile bağlı olarak radiasiya büyüktür. Ama hündürlüğü baxımından, səth örtüyü baxımından orada agroiklim ehtiyatları məhdud olacaq. Bak, Şüdrü Şirvan olmaz, Araz boy olmaz, Ceyran çöl olmaz. Sonra Samur dəvəsi olmaz. Cevap nədir? Yebəndi, Günüt qapısı, Vulkan, Kəlaz, Zaqatala lazım. 15. Roman dil qrupu ilə bağlı düzgün əlamətləri müəyyən edin. Latın Amerikası doğrudur. Bu dil qrupuna aid olan xalqlar yalnız Qərb yarımkürəsində səhvdir. Rumunlar, İtalyanlar, Şərq yarımkürəsindədir. Rumun, Fransız, Bolqar olmaz. Çünki Bolqalar Fransızdır. Bolqalar Slavyandır. Hind Avropa dil ailəsinin daxildir, bu doğrudur. Bu dil qrupuna aid olan bütün xalqlar əhali təbii artımın birinci tipinə aiddir. Bunu deyə bilmərəm, çünki Latin Amerikasında birinci tip deyil, ikinci tipdir. Bu səhvdir. Portuqal, İtalyan, İspan dilləri bu dil qrupuna aiddir. Bu da doğru. Doğru cavablarımız oldu 1, 4 və də 6. 1, 4, 6 isə B variantında öz əksini tapıb. 16-cı suala baxırıq. Düzgün olan ifadələri müəyyən edin. Qonur kömür əsasən yerli istehlak məqsədilə hasil edilir. Qonur kömür harda da Almaniyada da əsasən. Ona görə doğrudur. Yüksək inkişaf etmiş ölkələrin iqtisadi inkişafının əsasını yerli xammal təşkil edir. Bu səhvdir. Cənub Şərqi Asiya ölkələrinin kənd təsərrüfatının əsasını heyvandarlıq təşkil edir. Bu da səhvdir. Çünki aqroiqlim ehtiyatları əkinçilik əlverişlidir. Etinin nailiyyətlərinin tətbiqi maddi istehsal sahələrinin ödəmələrinin payının azalmasına səbəb olur. Bəli, maddi xeyir qeyri-maddi olur orada. Bu da doğrudur. Kanada Avstraliya İttifaqı dövlətlərinin iqtisadiyyatında birinci sektor mühüm rol oynayır. Bəli, çünki onlar xammal çıxarıb satırlar. Xammal istehsalı, yəni hasilat sənayesi isə birinci sektordur. Afrika ölkələri köçürmə ölkələrdir. Xeyir olmaz. Bir dənə Cənubi Afrika Respublikası orada köçürmə kapitalistdir. Şərqi Avropada monarx idarə etmə sisteminə aid olan dövlət yoxdur. Bu da doğrudur. Bir Şərqi Avropadadır. Bir də ümumiyyətlə Amerika qitəsində monarxiya yox. Daş kömür ən yüksək istilik vermə qabiliyyətindən maaş yaranacaq növdür. Bu da təbii səhvdir. Ən yüksək istilik vermə qabiliyyəti isə neftədir. Doğru cavabımız ne olacaq? 1, 4, 5, 7. 1, 4, 5, 7 hansı variantdadır? Elə A variantındadır. Çox maraqlı cavabları daha çox yuxarılarda qoydular. Mən tərtib eləsədim bu sualları. Yəqin ki, aşağılarda qoyardım cavabları. 17-yə baxırıq. Qaraçay, Çərkəz və Kabarda-Balkaristan Türk dövlət qurumlarına aid olan əlamətlər. Ümumiyyətlə, Türk dövlət qurumlarla bağlı video çəkməyi belə deyək də planlaşdırmışıq. Çünki bu hamının yaralı yeridir deyə düşünürəm. Çox tələbələr, abituriyentlər, hətta müəllimlər bundan əziyyət çəkir. Türk dövlət qurumlarının istər belə deyək yerləşmə coğrafiyası baxımından, həm istər din baxımından, istər digər məsələlərdə onlar iqlimi falan çətinlik çəkirlər. Təsvir tavaların sərhəddə yerləşir. Bəli, Qafqaz dağlarındadır. Ona görə də Şərqi Avropa və Ərəbistanın sərhəddindədir. Bir doğrudur. Sonra ərazilərində sönmüş və fəaliyyətdə olan vulkanlar var. Səhvdir. Sönmüş var, fəaliyyətdə olan yoxdur. Milli tərkib mürəkkəb ola bilər. Hələlik qalsın. Kəskin kontinental deyil. Mülayim kontinentaldır. Çay nəqliyyatı olmaz bunlarda. Çünki dağlıq ölkələrdir. Dağlıq relyef üstünlük təşkil doğrudur. Sadəcə iri qurumlar sırasına dağılır. Xeyr, kiçikdirlər. Bunların ərazisi çox böyük deyil. Paytaxtları milyon şəhər deyil. Bu da doğrudur. Doğru cavab oldu orada nə? 1, 3, 6, 8. 1, 3, 6, 8 hardadır? 1, 3, 6, 8 Y variantındadır. 18-ci suala baxırıq. Verilən çayların eroziya vasitəsinin hündürlüyünün azalmasına görə düzülür. Yadınızda bir şey qalsın ki, Naxçıvan çayları Azərbaycanda eroziya vasitəsi daha hündür olan çaylardır. Ona görə də ən hündürü hansını qoymalıyıq? Əlincə çayı. Sonra Qudyalçay ən axırda olmalıdır. Niyə? Çünki Xəzər dənizə tökülür, mənfi 27 metr. Əlican çay nispətən yuxarıdadır. Şirvan düzündə tökülür kürə. Araz isə Kür Araz ovalığının nispətən aşağı hissəsində tökülür. Ona görə nə olacaq? 2, 1, 4, 3, 2, 1, 4, 3 variant isə B variantındadır. 19-cu suala baxırıq. Havalar belə geçsə bizə imtahanda çətinlik yarada bilər. Havalar çox isinib. Ona görə də yenə qeyd edirəm. Çalışın, çalışın, planlayın. Mərhələli şəkildə hazırlaşın. Məsələn, 50 dənə test işləyib istirahat edin. Hansısa bölməni oxuyub istirahat edin. Belə deyək də, bir gün bütün günü kitab üstündə yatıb qalmayın. Və yaxud 100 dənə, 200 dənə, 500 dənə test işləyəcəm deyə tutturmayın. Ancaq ki,
Ben bu 500 testi işleyip sonra gidip istirahat edeyim. Çalışın, merhaleli şekilde buna nail olasınız. Beyin iqtisadi inteqrasiyanın üstün işlerle bağlı xüsusiyyətleri müəyyən etməyimizi istəyir bu sual. Hammal enerji və əmək resurslarından səmərəli istifadə edir, doğrudur. Əhalinin təbii artım və urbanizasiyaya nəzarət edilməsi bu doğru deyil. Ölkənin digər ölkələrdə fərqli inkişaf yolu seçmək imkanı. İnteqrasiya isə niyə fərqli yol seçsin? Milli təsərrüfatların yaxınlaşması ola bilər. Hasilat və emal sənaye sahələrinin yerləşməsinin bir binasının güclənməsi. Xeyr, əksinə. Regional təsərrüfat komplekslərinin yaradılması bu da ola bilər. Yəni çünki dövlətlər bir-birinə yaxınlaşır. 1, 4, 6. 1, 4, 6 hardadır? C variantındadır. Gəldi 20-ci suala. Mövzu eləsində aid olmayan xüsusiyyətlər istəyir. Ümumiyyətlə, aid olan, aid olmayan suallarda çalışın, plus-minusla işləyin. Kordiler dağlarının şərqi formalaşıb düzdür. Atmosferin tərkibində karbon miqdarı artır, səhvdir. Çünki bitkilər artıq varsa karbon miqdarı azalmalıdır. Avstraliyanın şərq hissəsi qalxmağa başlayır, səhvdir. Kimmeri qırışıqlığı ilə bağlı Verkhoyans dağları yaranır, doğrudur. Ondan sonra üzüm mənşəli çökmə suların həcmi artır, ola bilər. Aha, Pantalasın sahəsi böyük. Təbii ki, Kamezoyda qırışıqlıq varsa Pantalan sahəsi nə olmalı? Kiçilməlidir. Amma bizdən nə istəyir? Aid olmayanlar. Yəni səhvlər 2, 3 və 6. 2, 3, 6 isə Y variantındadır. 21-ci suala baxırıq. Bax, bu sualda Mindanao adasından artıq yadındadır ki, 2021-in qəbul sualı olub. Qütb gecə gündüzləri müşahidə edilir. Bir, üzərində Güneş zenitli olur, deməli tropiklər arasında da fəsillər aydın müşahidə olunur, deməli ya subtropik ya da mülayim. Bu asandır, fəsillərin aydın müşahidə olunanı tapmaq. Kritdir biri, diğer ise Saxalindir. Ana, Y gəlir bura. Banks adası nədir? Şimalda da onda qütb gecə gündüzü ola bilər. B-ni də ataq bura. Bir də qalır Komor adaları, bir də qalır Mindanao. Mindanao Filippindədir, zenitdə olacaq günəş. Komorda da ki, yaxud Qəmər adalarında da bəli olacaq. C-dən D-də bura gəlir. Deməli, nə olmalı? Aracılıq B, C, D, B, C, D. Haradadır o? B olsun, sonra C, D, A, A var yani. Bu sual 2021-ci ilin MİQ imtihanında, qəbul imtihanında istifadə olunub. Sualların bəziləri iştirak elədiyim imtahanlardan yadımda qalıb. Fransa və Yaponiyanı Kanada və Avstraliya ittifaqına fərqləndirən əlamə. İnkişaf etmişdi, hər ikisi inkişaf eləyib. Emal sənayesi idxal xammaldan asılıdır. Bəli, bax, doğru cavab budur. Fransa'da, Yaponiya'da idxal xammal önəmlidir, amma Kanada, Avstraliya xammalı nəinki idxal edir, hətta ixrac edir. Çayları iki okean hövzəsinə aiddir, olmaz. Xarici sədələrlərin asılılığı yoxdur, olmaz. Çünki onlar da asılıdır, bu da asılıdır. Köçürmə ölçüləridir, xeyr. Düzgün olan bəndi müəyyən edin. 23-cü sualda bizdən bunu istəyir. Araq dənizi iqlim tipinin yayıldığı bütün ərazilərdə yanğınların çox hissəsi xeyr, bu səhvdir. Çünki şimalda cənubda ola bilər. Deməli, birlər olan variantlar ataq, B gedər, D gedər. 2. Kamçatka yarımadasında mülayim dəniz iqlim tipi müşahidə olunur, doğrudur. Yer kürəsində 5 istilik qurşağı deyil, 7 istilik qurşağı, 3 səhvdir. Deməli, 3-ü dağıtırıq, 2, 4, 5, 2, 4, 6. Ekvator xəttilə kəsişən bütün ərazilər yanında il boyu bərabər paylanmır, bu da doğrudur. 5-ə baxırıq, Mesopotamiyada səhra alanlarına rast gəlinmir. Səhvdir. Rast gəlinir axı. İraqda səhra var. 6. Botnik körfəzi sahələrində mülayim kontinental iqlim tipi müşahidə edilir. Bəli, bu da doğrudur. Doğru cavab nə oldu burada? A bəndir. 24-cü suala baxırıq. Aşağıda verilmiş modelə görə uyğunluğu müəyyən edin. Hava nəqliyyatı, dəniz nəqliyyatı, avtomobil və dəmir yolu. Sərnişin, gəlin belə baxağında. 1, 2, 3 və də 4-cü variantlar. Bir havada. Havaya aid olan nədir? Uzaq məsafələrə sərnişini daha tez daşımaq. Deməli, 1-ə nə olmalıdır? 3. 2 nədir? Dəniz. Dəniz nəqliyyatı nədir? Yük daşımaya görə 2 sıradadır. 2-yə ilə 2. 3 nədir? Avtomobil. Avtomobilə görə nədir? Sərnişin daşımaya görə dünyada birinci yerdədir. Bəli. 3-ə də 1. 4 nədir? Dəmir yolu. Sərnişin daşımaya görə dünyada üçüncü yerdədir. Bəli. Bu amma dəyişib yeni dərsliyə görə yük daşımada artıq belə deyək də boru nəqliyyatı dəmir yolunu keçib bunu biləsiniz. Yəni abituriyentlərə bu iki abituriyentlərə düşən deyil. Amma MİQ belə deyim imtahanlarında bu ola bilər. Hatta biz belə götürürdük dəmir yolu, sonra borunu götürürdük. Birinci dənizi götürürdük yükdə, sonra dəmir yolunu, sonra borunu. İndi isə boru dəmir yolunu keçib. Deməli bu ardı da 3-2-1-4, 3-2-1-4 A variantındadır.
Gəldik 25-ci suala. Coğrafi təbəqənin inkişafının biogen mərhələsində, bilirik də biogen nə qədər var, biogen və müasir var, səciyyəvi olmayan istəyir. Materik tipli yer qamı formalaşmağa başlayır. Səciyyəvi olmayan bir şey istəyir bir də. Yer səthində üzvi aşınma prosesi intensivləşir. İntensivləşir də bu doğrudur, amma bizə səhvlər lazımdır. Atmosferin karbon miqdarı sürətlə artır. Artmaz, azalar. Filiz mənşəli faydalı qazlar formalaşır. Filiz mənşəli faydalı qazlar sizden biogenə qədər də formalaşır. Səhvdir. Təkamül prosesi nəticəsində canlıların növ tərkibi dəyişir. Bu da doğrudur. Torpaq və üzvürləşmələr yaranır. Bu da doğrudur. Aha, materik yer qabı formalaşmağa başlar. Bu yəqin ki, arxiprotrozoidda kütləvi vulkan püskürmələri səngiyəndən sonra olacaq. Doğru cavabımız nə olacaq burada? 1, 3 və də 4. 1, 3, 4-ün olduğu variant isə nədir? A variantıdır. 26-cı suala baxırıq. 26-cı sualda nə deyir? Birinci sektor ilə ikinci sektorun müqayisəli təhlilini aparmalıyıq. Maddi istehsal sahəsidir hər ikisi. Çünki nə isə istehsal edirlər, nə isə çıxarırlar. Yaponiya, Danimarkada zəif inkişaf edib. Bu təbii ki, birinci sektor olar. Yamayka və Konqo Respublikasında zəif inkişaf edib. Bu ikinci sektor olacaq. Etinin alətlərindən geniş istifadə edilir. Hər ikisində ola bilər. Əsən istehsalı ixtisaslı kadra meyilli bu emalci sənayedir, yəni ikinci sektordur. Xammala meyillidir, bu da birinci sektordur. Deməli, 1-ə 2-6, 2-6 olan variant B bəndədir, 3-5-2-yədir, 1-4-də 3-ədir. Və 27-yə baxırıq. Nə eləmək lazımdır bu 27-də? Nə istəyir buradan? Su sərfini hesablamalıyıq. Necə hesablayacaq? Baxırıq burada su sərfini hesablamaq üçün nə verilir bizə? 80 saniyəyə 60 min verilir. İlk öncə biz bunu 1 saniyəyə endirməliyik. Ona görə də 60 mini böləcəyik biz nəyə? Dərhal orada kalkulyatorumuz var. Orada böləcəyik. Abituriyentlər bizi qınamasınlar. Orada müəllimlərə doğrudan da kalkulyator verilirlər. Yəni orada biz hesablama işlərini belə deyək də kalkulyatorun hesabı köməyinə həyata keçirə bilirik. 750 ilir. Deməli, əgər 60 mini 80-ə bölsək, 750 kub metr alırıq. Düzdür mü? 75 sutkada. İndi gəlin baxalım. Biz 750-ni nə etməliyik? 750-ni vurmalıyıq 1 dəqiqəyə, yəni 60 saniyəyə. Sonra 60 dəqiqəyə, yəni 1 saata, 60 dəqiqəyə. Sonra 1 sutkaya, yəni 24 saata və 75 sutkaya axırda da. Bu aldığımız cavab bizim kub metrlə su sərfimizdir. Gəlin vurağın ardıcıllıqla. Deməli 750-ni vuracağıq 60-a bərabərdir. Vurulsun bir də 60 bərabərdir. Bir də vurulsun 24 bərabərdir. Bir də vurulsun 75. Aldıq 4 milyon, 4 milyard daha dəqiq. 4 milyard 860 milyon. Belə bir şey aldıq. 4 milyard 860 milyon. Yox. Amma bizdən burada nə istəyir? Kub kilometrlə hesablamağımı istəyir. Yəni, bir kub, bir kilometr 1000 metrdir. Əgər bunun kvadratıdırsa, 3 dənə 0 gəlir. Kubudursa, bir dənə də 3 dənə 0. Deməli, 9 0. Bu 6 0 getdi, 6 0 getdi. Bu 3 0-ın biri buradan getdi, biri buradan getdi. 486-ını da 100-ə böləndə nə alınır? 4 tam %86 kub kilometr. Yəni, əslində bunun cavabı nədir? Bu 4 milyard 860 kub metr. Bu alınır. Amma onu kub kilometre çevirəndə 4 tam %86 kub kilometr edir. 28-ci suala baxırıq. Nə deyir? Respublikamızda taxıl istehsalı ərzaq tələbatının çox olmasına baxmayaraq xeyli miqdardan taxıl idxal edilir. Bunun əsas səbəbini müəyyən edin. Cavab B bəndidir. Bu toplu testlərində də var. Yəni, ölkə ərazisində yığılan taxılın böyük bir hissəsi əsasən heyvandarlıqda, quşçuluqda, yəni istifadə olunur. Sonra 29-cu suala baxırıq. Qeyri filizləri istəyir burada bizdən. Paraqaçay molibden yatağıdır. Filiz də olmaz. Vejnəli zəngilanda qızıl yatağı da olmaz. Toğanalı çıraq dərə bulaq kükürd yatağı da olar. Qeyri filizdir. Göydərə xromit olmaz. Daş salalı olacaq nə yatağı? Bentonitgil yatağıdır. Və ona olacaq bentonitgil yatağı olacaq bizim üçün qeyri filiz. Ağdağ yatağı, katexçay olmaz. Ağdağ yatağı, seolit yatağıdır. Olar. Ağdağ yatağı olar. Əşrəfi isə neft yatağıdır. Olmaz. Doğru cavabımız nə olacaq? 2, 5, 7. Şey, biz para Əşrəfini niyə sildik ki? Əşrəfini niyə silirik ki?
Əşrəfini götürməliyik əslində. Çünki əşrəfi nə yatağıdır? Neft yatağıdır, o da qeyri-filizdir. Doğru cavabımız nə olmalıdır? 3, 5, 7, 8. 3, 5, 7, 8 isə nədir? A variantındadır. Sonra 30-cu suala baxırıq. İstehsalın təşkili formaları bütün uyğunluğu müəyyən edin. Kooperativləşməni verib, kombinələşməni verib, təmərküzləşməni verib. Kooperativləşmə nə idi? Əməkdaşlıq. İstehsalın iri məsələ cəmlənməsi bu təmərküzləşmədir. A. Texnoloji cəhətdən bir-birlə qarşılıqlı əlaqədə olan istehsal sahələrinin və ya proseslərin bir müəssisədə birləşməsidir. Bu, belə deyək də, kombinələşməyə getməlidir. Hazır məhsulun istehsalında iştirak edən müəssisələr arasında əlaqədir. Bu, kooperativləşmədir. Gəncə Avtomobil Zavodu, görürsünüz, elə bu budur. Bu da gedir kooperativləşməyə. B-ni də yazaq bura. Deməli, 1-ə C-dir, 2-yə B, 3-ə A. Hansı variantdadır? Y variantındadır. Gələk buradan nəyə? 31-ci suala. Muvafiq olaraq Ruapehu, Etna və Fudziyama vulkanlarının yerləşdiyi adaları müəyyən edin. Görürsünüz, biraz nispətən çətin qoyurlar. Ölkəni soruşmur, adanı soruşur. Etna Siciliyadadır, bunu bilirik. Deməli, ikinci adamız Siciliya olmalıdır. Sardinya olmaz. Sonra Korsika olmaz. Kalimantan olmaz. Sumatra olmaz. Cavab gəlir nə çıxır? Y bəndi. Yelizənlal, yəni Şimal adasında Ruapehudur. Fudziyama Honsu adasındadır Sicilya. Yəni bir də Sicilyanı bilməklə bu sualı asanlıqla tapmaq olar. Amma hər ehtimala siz artıq vulkanların hansı ölkədə yerləşdiyini, hansı adada yerləşdiyini bir də gözdən, belə deyək, nəzərinizdən keçirin. Məsələn, xüsusilə Ruapehudur, Krakatau'dur, Pinatubo'dur. Bu kimi vulkanları çalışın, yadınızda saxlayın. Aladi təşkilatı. Bu da 2021-ci ilin qəbul sualı olub. Demək olar ki, ən çətin qəbul sualları idi həmin il. 2019 və 2021-ci illərdə çox, belə deyək də, düşündürücü, ətraflı suallar salınmışdı. Demək, Aladi təşkilatı ümumiyyətlə Latin Amerikası ölkələrinin təşkilatı, birləşdirən təşkilatdır. 7, 8, 9, 11 bizim nəyimiz olacaq? Cavabımız olacaq. Latin Amerikası, ha, Cənubi Amerika yox. Latin Amerikası deyəndə Meksika da orada gedir. 30-cu suala baxırıq. Eroziya bahası kənar dənizdir. Astana şəlalələr var. Digər çaylarla kanallar birləşir. Hövzəsində iri dəniz və çay limanları yerləşir. İl boyu bolsuludur. Bir də nə istəyir? Çayı istəyir, eroziya bahasını istəyir. Volga, belə deyək də, uyğun gəlir. Amma Volga düzənlik çay olduğuna görə, Volga da Astana şəlalə olmaz. Dunay çayına, belə deyək də, düzənlik çayı hesab eləmək olar. Amma il boyu bolsulu deyil. Çünki Dunay çayı əsasən qarla qidalanır deyə ilin müəyyən dövründə bolsulu olur. Dnepr eyni qayda ilə, Don çayı eyni qayda ilə. Bunlar düzənlik çaylardır. Bunlar da nə olmaz? Astana şəhər olmaz. Doğru cavab nədir? Reyndir. Reyn çayında iri, belə deyək də, kanal, Reyn-Main-Dunay kanalıdır. Belə deyək də, iri çay limanı Duisburg yerləşir. Nə bilim, orada Amsterdam falan yerləşir. Ona görə də doğru cavab burada Şimal dəniz, kənar dəniz olaraq biz bunu götürəcəyik. Həm də digər tərəfdən baxsaq, bax, digər belə deyək də, kənar dəniz amili ilə yanaşsa, bu sualın doğru cavabı Xəzər dənizi ola bilməz, Qara dənizi ola bilməz, Qara dənizi ola bilməz, Azov dənizi. Yəni bunların üçü daxili dənizdir. Xəzər dənizi ümumiyyətlə göldür, yəni dəniz deyil. 34-ə baxırıq. Ən çox belə deyək abituriyentlərin və müəllimlərin çətinlik çəkdiyi suallardan biri də budur. Deməli, nə etmək lazımdır burada? 30 ton daş kömürü çevirəcəyik biz nəyə? Yanacağa. Yəni 30 tonu vuracağıq nəyə? 7 minə. 30, əslində 30 ton deyil də bu. 30 min tonu vuracağıq da. Yəni, çünki 1 kiloqramından 7 min alırıq. 30 mini 7 minə vuran neçə elir? 30'u 7 minə vuran deyilir 210 min. Bunun da arxasına sıfırlar yazsaq belə olacaq da. 20 3 0 burada, 3 0 burada. 210 milyon. Hə, biz neftə çevirməliyik bunu. Nəyə bölməliyik bunu? Neftin enerji dəyərinə. Yəni 1 kiloqram neft yananda nə qədər ayrılır? 10.500. Niyə mən 10 105 min yazdım? 10.500-ün 2 sıfırı getdi, getdi. 210-un da içində 105 2 dənə var. Yazdım bura ki, deməli 1 0 2 0 3 0 4 0. Deməli, nə qədər neft lazım bizə? 20 ton. Niyə? Çünki 20.000 kiloqram qaldı burada. Doğru cavab belədir. Sonra gəlirik 35-ci suala. Nə deyir 35-ci sualda? Bütün inkişaf etməkdə olan doğrunu istəyir bizdən. Bütün inkişaf etməkdə olan ölkələrdə xalın payı ixracın payından yüksəkdir.
Bu doğru değil çünkü ABŞ ve Fransa'da bu pozulu olur. Bütün inkişaf etmiş ölkələrdə əhalinin orta sıxlığı yüksəkdir. Məsələn, Avstraliyada seyrəkdir, olmaz. İnkişaf etmiş ölkələrin çoxunda ticarət balansı mənfidir. Bu da səhvdir. Yalnız ikisində mənfidir, ABŞ və Fransa'da. İnkişaf etməkdə olan ölkələr üçün demoqrafik kesitin 4-cü mərhələsi səciyyəvidir. Bunu da deyə bilməliyik. Çünki əksəriyyətində 2-ci mərhələdir. BRICS təşkilatına üzv olan ölkələrin yalnız biri inkişaf etmiş ölkədir. Bəli, hansı da South Africa, yəni Cənubi Afrika Respublikası, YBN. 36-ya baxırıq. 36-da nə deyir? Uyğunluğu istəyir bizdən. Kaynazoy Alp Karpat doğrudur. Mezozoy Alp olmaz, səhvdir. Mezozoy Kimmeri böyük su ayırıcı səhvdir. Çünki böyük su ayırıcı Paleozoy dağlarıdır. Paleozoy Hertzin doğrudur. Apalas da doğrudur. Proterozoy Baykal Kordilyer səhvdir. Bizə lazım olan nə idi? Bir də dörd. Burada Mezozoy Demiri. Burada Kaynazoy 2 de doğrudur. Niye? Çünkü ben burada bunu bayağıları Mezozoy gördüm. Kaynazoymuş bu. Kaynazoy doğrudan da alt kırışıklığı olacak ve Pont Dağları orada. Doğru cevabımız orada 1, 2 ve 4. 1, 2, 4 ise nedir? A variantındadır. 37'ye bakırıq. Okyan ceryanlarının ve iceberglər neye sebep olabilir? Okyan suyunun duzluluğunun değişmesini. Bəli, değişir. İsti okyan ceryanlarında duzlu olur. Soyuqda duz, belə deyim, nispətən az olur. Okyan sahillerinin formalaşmasına. Ceryanlar təbii ki, konfigurasiyanın təsiriyle hərəkət edirlər, sahilləri yuva bilirlər, həmçinin iceberglərdə. Bu da doğrudur. Okyan səviyyəsinin kəskin dəyişməsində bu olmaz. Qabarma və çəkilmə olmaz. Okyan suyunun temperaturun dəyişməsində bu olar. Çünki isti ceryanlar bir yerdən başqa isti suyu aparlar. Soyuq ceryanlar soyuq suyu aparlar. Iceberglərdə daxil olduğu ərazidə suyu soyuda bilirlər. Tsunami dalğalarının formalaşması olmaz. Doğru cavabımız nə olacaq bizim? 1, 2 və 5. 1, 2, 5 variantlardadır. 1, 2, 5 variantı C variantında bizi gözləyir. Gəldi 38-ci suala. Düzgün olan bəndi istəyir bizdən. Nəzərimizdə həmişə sahəyə düzgün olan yoxsa düzgün olmayan. Respublikamızın relyefi geosinklinal inkişafının 4-cü mərhələsindədir. Xeyr, biz 3-cü mərhələsindəyik. Zəfər yolunun keçdiyi inzibati rayonlarının heç biri Ermənistanda sərhəddə yerləşmir. Bəli, Füzulidir, Xocavənddir və Şuşadır, bunlar sərhəddə deyil. Belə baxaq da biri atsa, ikini götürəcəyik usta. Rvorud Yasalı Astara inzibati rayonunun arasında yerləşir. Xeyr, Lerişdədir. Üçü də ataq. İki variantımız qaldı. Dördə baxırıq. Zəfər zirvəsi Qarabağ Sıra dağlarında yerləşir. Xeyr, Zəfər zirvəsi Böyük Qafqazdadır. 4301 metr, Bazardüzünün yanındadır. Xocavənd və Ağcabədi inzibati rayonları həmsərhəddir. Xocavənd bəli, bu olar. 5 olar. Doğru cavabımız nədir? 2, 5, 6 olacaq. Çoxumancı. Şah taksis silsiləsinin müəssisi Gədəbəyə Daşkəsənə orada düşə bilər. Bu şah taksis silsiləsini yan silsilədəki şah taks zirvəsinə qarışdırmayın. Bu şah taks silsiləsinin ənindir zirvəsi. Orada Qaraarxac olacaq. Ondan sonra orada şah taks zirvəsi var. Qocadağ var. Sonra ən hündür Qocada 3300 18, ondan sonra Qaraarxac 3062, Şahdağ 2901 metr hündürlüğünde zirvələr var orada. Gəlir 39'a. Ne deyir 39'da? Cədvələrsən əhalisinin sayı ən az və ən çox olan müvafiq ölkələri müəyyən edir. Ən az istəyir. Bil, neyin əmək lazımdır? Ölkənin sahəsi vuracaq əhaliyə. Məsələn, çünki sıxlığı verir burada. Sıxlığı da necə tapılır? Əhali bölürük əraziyə. İndi qaytara bir halini tapmaq üçün sıxlığı vurmalıyıq biz nəyə? Əraziyə. Birinci ölkənin gəlin hesablayaq. Deməli 65 nəfər hər kvadrat kilometrdə var. Bəs neçə kvadrat kilometr var? Bu üçün 132.500-ə. Birinci ölkədə 8 milyondur bu təxminən. 8 milyon, 8,6 milyon. İkinci ölkəyə baxırıq. Deməli 103 nəfər vurulsun. 98 1700'e. Burada da 10 tam onda 1 milyon edir. Sonra sıfırlayırıq yine. 42'ni vururuq neye bu sefer? 42'ni vururuq 215. 215.500'e. Bu da 9 milyon edir. Sonra növbəti 261'i vururuq. 45.450'ye. Bu 11 tam 18 edir. Yani ben yuvarlak olarak götürürüm. 168. Siz de orada miqdar eğer karşınıza böyle sual çıxarsa
1, 2, 3, 4, 5 koyarak neyini qeyd edin. Biz burada neyini indi? Baxırıq, ən axırıncı 168 vuracaq 100'e. Təbii ki, ən çox bu olmalıdır. 600, 17 milyon. Deməli, ən çox olan budur. Ən az olan isə 8. Deməli, ən az olan 1'dir, ən çox olan 5'dir. 1'e 1, 2'ye 5 A variantı. Bilsəydik ilə A variantı, dəvəldən A variantı yazarıq, bu qədər hesablanmaçılara aparmazdı. 40-cı suala baxırıq. Verilən fikirlərin doğru olanlarını müəyyən. Doğru. Həmişə çalışın, doğru olub olmadığını soruşduğunu dəqiqləşdirəsiniz. Yəni, o sizden doğrunu istəyir, yoxsa səhvi istəyir. Sofa doğru, səhv istəyir ve biz gedib doğruları seçib götürüb vururuq. Fikirləşmirik ki, bu doğrunu istəmirdi, bizdən səhv istəyir. Yukon çayının keçdiyi ərazilər Mezoy qurşaqlı vilayətində yerləşir. Ola bilər, Yukon çayının yuxarı axarları ola bilsin ki, qayalı dağlara düşür. Antarktida materiyində fəaliyyət olan vulkanlar mövcud deyil. Erebus var, ona görə bu iki səhvdir. İkini ataq variantlardan D getdi. Sonra gəlir yine üçüncü suala. Bangladeş, Nepal və Bhutan ölkələrlə həmsərhəddir. Ola bilməz. Bangladeş ancaq Hindistanla həmsərhəddir. Çünki orada belə deyək də Hindistanın əhatəsində qalır. Üçü də ataq. Üçü atsaq elə variantını desən çıxır. Dördə baxın. Transgressiya zamanı yer kürəsinin orta ilə temperaturu artar. Regressiya. Transgressiya suyun irəliləməsidir. Su irəliləyəndə suyun istilik böyük olduğuna görə yerdə istilik artır. İstilik istəyən bitkilər yaranır. Bu do 4 doğrudur. 5'e baxırıq. Qaradəniz sahilində sarı torbalara rast gəlinir. Bəli. Bu Korkut ovalığında, ondan sonra Soçi ətrafında rast gəlinə bilər. Sizlə Abxaziya sahillərində falan bu doğru. Təkliyə məkan sahəsi Kulun dağlarının cənub hissəsindədir. Kulun dağlarının şimalında olmalıdır. Tiyanşanın cənubuna düşə bilər. 6 səhvdir. Deməli bizə nə lazımdır? 1, 4, 5, Y variantı. Bu mənim sizə izah elədiyim, mənim öz sınağım deyil. Bir daha qeyd edirəm. Bu dövlət belə deyək də müəllimlərin işə qəbul imtahanı üçün hazırlanan suallardır. O suallar ki, belə deyək də ayrı-ayrı illərdə istifadə olunub, xüsusilə son illərdə istifadə olunub. Siz bu suallarla tanış olaraq bir daha əmin ola bilərsiniz ki, siz o sualları yaza bilərsiniz. Sizin bildiyiniz şeylər düşür o suallara. Belə deyək də sizin bildiyiniz mövzulardan suallar tərtib olunur. İstənilən halda siz buna hazırsınız. Yəni, düşünürəm ki, əgər bu sualları normal bir şəkildə anlayıb onlarla işləyə bilən hər hansı bir müəllim, müəllimlərin işə qəbulu imtahanında 35 sualdan daha çoxunu yaza bilər. Növbəti video dərslərdə sizlərlə görüşmək ümidində sizdən sağollaşıram. Sağ olun, özünüzə yaxşı baxın.